2022-ci il üçün sosial islahatlar paketi 2,1 milyon insana hədedib. Azvision.az xəbərverici bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sayil Babayev BMT-nin Nazirlər Forumunda çıxışı zamanı deyib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimai Əlaqələr və Kommunikasiya şöbəsindən reporta verilən məlumata görə, forumda çıxış edən nazir əhalinin rifahının ardıcıl olaraq yaşayışlaşdırılmasının Azərbaycanın sosial iqtisadi siyasətinin əsas prioritetlərindən olduğunu vurğulayıb. Nazir bildirib ki, Ölkəmizdə son 3 ildə illik maliyyə dəyəri 5 milyard manat, təqribən 3 milyard ABŞ dolları olan 3 sosial zəngət paketi həyata keçirilib. Aparılan islahatlar nəticəsində həmin dövrdə sosial ödənişlər 65%, minimum pensiya 2.2 dəfə, orta pensiya 60%, minimum əmək haqqı 2.3 dəfə, illik əmək haqqı fondu 2 dəfədən çox artıb. Nazir yoxsulluğa qarşı mübarizə tədbirlərindən biri olan ünvanlı dövlət sosial yardım proqramını qeyd edib. Ötən il 200 2000 ailə üzvü olan 47 min əməkdaşlıq ailəsinin ünvanlı yardımla təmin edildiyini, bu yardımın orta aylıq məbləğinin son 1 ildə 17% artdığını, 2020-ci ildə COVID-19 pandemiyası zamanında ünvanlı yardım proqramının mühüm sosial dəstək rolu oynadığını vurğulayıb. Həmçinin keçənin ölkə əhalisinin təxminən 4.6%-inin və ya 466 min nəfərin aylıq və bir dəfəlik sosial məlumatla təmin edildiyini, son 3 ildə ölkəmizdə orta aylıq pensiyanın 60% artdığını qeyd edib.